Bakıda dəhşətli yanğın olub. Bugün səhər Sabunçu rayonu Kürdəxanı qəsəbəsində baş verən yanğında iki körpə əkiz bacı ölüb. Yanğın zamanı 2021-ci il təvəllüdlü Fatimə və Zəhra Abbasovalar yanın xəsarətindən ölüblər. Yanğın zamanı 2019-cu il təvəllüdlü Zərifə Abbasova, 2020-ci il təvəllüdlü Atilla Abbasov, 1998-ci il təvəllüdlü Hamiyə Abbasova, Rövşən Abbasov və Abbas Abbasov xəsarət alıblar. Ağır yanıq xəsarətləri alanlar Nərimanov Tibb Mərkəzinin yanıq şöbəsi yerleştirilip. Təbibdən bildirilib ki, vətəndaşlara zəruri tibbi yardım göstərilib, vəziyyətləri ağır olaraq qiymətləndirilir.